Elə ailələr var ki, hər nə qədər səy göstərsələr də uşaq sahibi ola bilmirlər. Bunun üçün gəzmədikləri ölkə, getmədikləri həkim qalmır. Çarə yolları axtarırlar. Tək istəkləri evlərindən körpə səsinin gəlməsidir. Bəlkə də onların bir uşağı olsa, bir saniyə belə onun yanından ayrılmaz, daim gözləri üzərində olar. Ondan heç nə əsirgəməzlər. Uşaq həyat deməkdir. Nəslin davamı ata-ananın gözünün nuru. Sağ ol, İlək. Atan nə qədər çox istəyirsən? O boyutda. Sənin adın nədir? Bəzən isə elə hadisələr baş verir ki, yenicə həyatı dərk edən, ətraf mühiti anlamağa çalışan körpə balalar dünyasını dəyişir. Son vaxtlar cəmiyyətdə rezonans doğuran xəbərlər eşidirik. Uşaq 9-cu mərtəbədən yıxıldı, hamamda yunan zaman başı yerə dəyərək xəsarət aldı, körpə avtomobil qəzasının qurbanı oldu. Bu kimi hadisələr demək olar ki, gündəmi zəbt edir və günü-gündən çoxalmağa doğru gedir. Burada isə maraqlı və bir o qədər də vacib sual ortaya çıxır. Bütün bu hadisələrin baş verməsinə səbəb nədir? Taleyin qisməti yoxsa valideyn diqqətsizliyi? Təbii ki, birbaşa valideyn. Bunun da ən əsası anadır. Ananın da 100% ana heç bir ana istəməz ki, uşağının dırnağı qanasın, bu təbiidir. Amma ananın da evdə o qədər işləri çox olur ki, biraz təmizkarlıq, biraz evdarlıq, biraz yemək içmək hazırlamaq istər-istəməz o diqqətsizlik yarana bilər. Amma bu o demək deyil ki, o diqqətsizlikdən ölüm olsun və yaxud da ki, özü ömrü boyu unuda bilmədiyi, özünə bağışlaya bilmədiyi nəticə alsın. Valideyn istər-istəməz uşağına nəzarət eləməlidir də. Başlı başına buraxır. Uşaqdır, bəzən psixi cəhətdən çatışmamazlıq olur, bəzən elə belə körpə olur. Bu da gedirir, fəlakət əmələ gətirir də, başına bəla açır. Bu çox ürək ağrıdıcı bir məsələdir, yəni də. Valideyn təbii ki, diqqətli olmalıdır. Biz hamımız bilirik ki, bu dəqiqə telefondur, kompüterdir. Çox təəssüf ki, valideynlərimiz, əsas analarımızın çoxusu ən çox meyllərini bu sahəyə salıblar. Kompüter, telefon, bu təbii ki, təqdirə layiq bir hadisə deyil, ancaq valideyn təbii ki, övladının hər bir dəqiqəsini, hər bir saniyəsini maraqlamalıdır. O səhlənkarlıq ki var o valideyndə. Valideyn əvvəl özünü düzəltməlidir, sonra uşağında tətbiq eləməlidir. Uşaqları tək başına buraxırlar, uşaqlarla maraqlanmırlar. Ondan sonra uşaqların gərək üstündə durasan, dərsə getdi, gəldi, nəzarətdən buraxmayasan. Mənim sözüm odur ki, nəzarətdən buraxmayasan. Uşaq böyük oldu, laf 9-cu sinifdə oxuyur. Ay uşaq, hara getdin, haradan gəldin? Bir qız oldu, oğlan oldu, gərək maraqlanasın. Mənə elə gəlir ki, valideynin səhlənkarlığı ucundan bax belə şeylər də olur. Doğrudur, heç bir ata-ana istəməz ki, uşağının başına hansısa hadisə, yaxud qəza gəlsin. Lakin kiçik bir diqqətsizlik, gözdən qaçırılan məqamlar onların ölümü və ya xəsarət alması ilə nəticələnir. Psixoloq İlhamə İsmailova isə deyir ki, son vaxtlar valideyn diqqətsizliyinin əsas səbəbi xüsusilə gənc anaların telefona və sosial şəbəkələrə həddindən artıq meyilli olmasıdır. Son dövrlər bilirsiniz, valideynlərin içərisində məsuliyyətsiz valideynlər çoxalıb. Bu günümüzə daxil olan müxtəlif internetin, yəni telefonun cəmiyyətimizdə daha çox yəni üstünlük təşkil etdiyi bir məqamda yaşayırıq. Ona görə də valideynlərin yəni fikri çox vaxtı bu yəni informasiya ilə bağlı, yəni ünsiyyət dairələrinin genişlənməsi ilə bağlı, telefon danışıqlarına gedən vaxt müddətində bəzən uşaqlarda belə hallar baş verir. Birinci növbədə bilirsiniz ki, müəyyən məsələlər var ki, hüquqla tənzimlənir, amma yazılan-yazılmayan qanunlar var. Yəni bu hadisələr törənən zaman bilirsiniz ki, cəmiyyətin qınağına səbəb olur həmin valideynlər. Və təkcə cəmiyyət qınağı yox, yəni ömrü boyu insan bir ömür boyu onun peşmançılığını çəkir. Yəni uşağın həyatında baş verən o xəsarət uşağın şikəstliyinə gətirib çıxarda bilər, uşağın həyatının sonuna gətirib çıxarda bilər. Yəni o son nəticəni yaşamamaq üçün, ömrü boyu vicdan əzabı çəkməmək üçün birinci növbədə valideyn özü fikirləşməlidir ki, yəni bu hissləri yaşamasın. Yəni bu günlərin valideyn əgər uşağı qarşısında məsuliyyətini başa düşmürsə, uşağına sevgini vermirsə, sabah o uşaqdan da heç bir sevgi gözləməsin. Yəni bu günlərin məsuliyyətsiz valideyn fikirləşməlidir ki, gələcəkdə onun yeri qocalar evidir. Çünki bu günlərin o valideyn kimi uşağın ehtiyaclarını ödəmirsə, gələcəkdə də uşaqlardan heç bir sevgi, bağlılıq gözləməlidir. Psixoloqun fikrincə, nə əkərsən, onu da biçərsən. Odur ki, fidanlarımızın gələcəkdə istədiyimiz kimi hər tərəfli, cəmiyyətə yararlı şəkildə yetişməsini, ən əsası sağlam olmasını istəyiriksə, elə bugündən başlamalı və işıqlı sabahımızı sığortalamalıyıq.